Salam, mənim adım Sevdadır. Hello, my name is Sevda. Və bugün biz hava haqqında danışırıq. Today we're talking about the weather. So I will give you different words that you can use to describe weather, and also I'm going to give you sentences that you can use. So the first word is hava. Hava, weather. Hava. Bugün hava necə olacaq? Bugün hava necə olacaq? Hava prognozu. Hava prognozu. Hava prognozu nə deyir? Hava prognozu nə deyir? İsti, isti. Bugün hava isti olacaq. Bugün hava isti olacaq. Soyuq, soyuq. Bugün hava soyuq olacaq. Bugün hava soyuq olacaq. Günəşli, günəşli. Hava günəşlidir. Hava günəşlidir. Buludlu, buludlu. Bəzi rayonlarda hava buludludur. Bəzi rayonlarda hava buludludur. Küləkli, küləkli. Ya da külək əsir, the wind is blowing. Yağmurlu, yağmurlu. Gələn həftə yağmurlu olacaq. Gələn həftə yağmurlu olacaq. Ya da yağış yağır, yağış yağmaq. Dünən yağış yağdı. Dünən yağış yağdı. Yağmursuz, yağmursuz. Bakıda hava yağmursuz olacaq. Bakıda hava yağmursuz olacaq. Qar, qar, qar yağmaq. Qar yağmaq. Sabah qar yağacaq. Sabah qar yağacaq. Şimşək, şimşək. Göydə şimşək çaxır. Göydə şimşək çaxır. Duman, duman, dumanlı, dumanlı. Axşam hava dumanlı olacaq. Axşam hava dumanlı olacaq. Dərəcə, dərəcə. Və biz deyirik isti və şaxta. Havanın temperaturu 9-12 dərəcə isti olacaq. Havanın temperaturu 9-12 dərəcə isti olacaq. Dağlarda 5 dərəcə şaxta olacaq. Dağlarda 5 dərəcə şaxta olacaq. Rütubət, rütubət, rütubətli. Bugün rütubət yüksəkdir. Bugün rütubət yüksəkdir. Okay, thank you so much for watching. I hope you learned something new. You can tell me down in the comments below. What is the weather like for you? Bugün hava necədir? Bugün hava necədir? Gələn videoda görüşərik. Sağ olun!